Salam dəyərli şagirdlər. Bu gün mən sizlərə ismin hallanması ilə bağlı məlumat vermək istəyirəm. Deməli, birinci başa düşək görəy, ismin hallanması nə deməkdir? İsimlər başqa sözlərlə əlaqəyə girərkən bəzən qrammatik şəkilçilər qəbul edir və bu zaman dəyişir. Yəni formaca dəyişir, məna dəyişmir. Çünki qrammatik şəkilçilər mənanı dəyişmir, yalnız və yalnız formanı dəyişir dedir, isimlər başqa sözlərlə əlaqəyə girərkən bəzi qrammatik şəkilçilər qəbul edərək formaca dəyişir. İsmin belə dəyişməsinə onun hallanması deyilir. Məsəl üçün, deyək ki, cümlə qururuq. Gəlin hələ ki cümlə quranda sözlərə hal şəkilçisi artırmayaq. Baxaq görək nə alınır. Şagird, Arsu, Ali, məktəb gapı olmaqdır. Birəcümü -bir olmaz. Burada isimlər şagird, arzu, məktəb, yəni görürsünüzmü, elə belə istifadə edəndə heç nə alınmadı. Amma indi biz bunlara şəkilçi artırsaq, bu sözlər bir-birlə əlaqələnər. Onda cümləmiz əslində belə olmalı idi. Şagirdin in hal şəkilçisi artırdım. Arzusu Ali məktəbbə. Ə məktəbə sözündə ə hal şəkilcisidir, qəbul olmaqdır. Yəni bu cümlədə şagird sözünə, məktəb sözünə hal şəkilçisi artırdıq və onlar başqa sözlərlə qrammatik cəhətdən əlaqəyə girdi. Və ismin, görsünüz, bayaqdan şagird idi. Şagirdin arzusu ali məktəbbə qəbul olmaqdır. Biz buradan şagird sözünə in şəkilçi artırdıq, məktəb sözünə ə şəkilçi artırdıq və onu başqa sözlərlə əlaqələndirdik. Bax, ismin bu formada dəyişməsinə hallanması deyilir. İsmin 6 halı var: adlıq hal, yiyəlik hal, yönlük hal, təsirlilik hal, yerlik hal, çıxışlıq hal. İndi ardıcıl şəkildə bu hallarla bağlı məlumat verim. Birinci başlayaq adlıq haldan. Heç bir xüsusi şəkilçisi yoxdur. Kim, nə, hara suallarla birnə cavab verir. Kim? Bacım, kim? Qardaşım, nə? Dəftər, nə? Qələm, kim? Ata, ana və s. Hara? Bakı. Uşaqlar, adlı halın heç bir şəkilçisi yoxdur. Və dediyimiz kimi kim nə hara suallarına birinə cavab verir. Amma unutmayın. Adlıq halın heç bir şəkilçisi, xüsusi şəkilçisi yoxdur dedikdə, deyək ki, şəxs şəkilçilərini biz nəzərə ala bilmərik burada. Çünki məsələn adlıq halda olan söz şəxs şəkilçisi qəbul edə bilər. Tutaq ki, yazırıq ki, cümlə yazırıq. Bu maraqlı tapdır. Aha. Burada kitab sözü isimdir və dır-dır durdur dır, dır, şəxs şəkilçisidir. Yəni xəbərlik şəkilçisidir və bildiyimiz kimi xəbərlik şəkilçisi qəbul edən söz cümlədə xəbər olur. Yəni adlı halın heç bir xüsusi şəkilçisi yoxdur. Məsələn, şagird düşünə bilər ki, kitabdır sözündə dır şəkilçisi var. Mən bunu adlı hal demirəm xeyr, istebili deyil. Yəni adlıq halda olan söz şəxs şəkilçisi qəbul edib cümlədə xəbər ola bilər. Ona görə də kitabdır sözü adlıq haldadır burada. Tutaq ki, yazırıq mən şagirdəm. Şagird isimdir və burada həm şəkilçisi şəxsiyyətliyidir, mən kiməm? Şagirdəm. Ona görə də şagirdəm sözündəki əm şəkilçisi səni çaşdıra bilər. Düşünərsən ki, adlıq halında heç bir şəkilçisi olmur, amma adlıq halda olan söz şəx şəkilçi qəbul edə bilər. Deməli, burada şagirdəm sözü adlıq haldadır. Başqa nəyə diqqət yetirək? Armıx halına bağlı. Məsəl üçün tutaq ki, belə bir nümunə yazırıq. Deyək ki, atam mənə kitab 6 Burada atam sözü adlıq haldadır. Kim mənə kitab aldı? Atam. Əvvəla adlıq halın suallarını bilirik: kim, nə, hara. İkincisi, uşaqlar, yadınızda qalsın, mənsubiyyət şəkilçili söz. Başqa hal şəkilçisi qəbul etməyibsə, deməli adlıq haldadır. Atam sözünü kök və şəkilçəyə ayırsaq, burada ata sözün kökü, mənim atam, öz atam, m mənsubiyyət şəkilçisidir. İndi atama demədim ki, atama olsa yönlü qal olardı. Nə bilim, atamı olsa təsirli qal olardı. Biz baxırıq ki, bu atam sözündə kök, bir də mənsubiyyət şəkilçisi var və kim sualına cavab verir. Deməli, mənsubiyyət şəkilçili söz başqa hal şəkilçisi qəbul etməyibsə, bu da adlı haldır. Adlı haldır. Yəni atam sözü bu cümlədə adlıq haldadır. Adlıq halda olan söz e, deməli cümlədə mübtəda olur. Hal-hazırda bax bu cümləmizdə kim məktab aldı? Atam. Adlıq halda olan söz cümlədə mübtəda olur. Adlıq halda olan söz cümlədə xəbər ola bilər. Şagirdəm, nə bilim kitabdır. Bax bu cümləmizdə də göstərdi. Sonra adlı halda olan söz təyin də ola bilər. Yəni isim sifətləşir. Sonra bu barədə başqa bir ya, video rolikdə bu barədə danışacağam, sizə məlumat verəcəm isim sifətləşməsi ilə bağlı. Deməli, adlı halda olan söz təyin də ola bilər. Adlı halda olan söz isim nə zaman təyin ola bilər? Sifətləşdikdə. Məsəl üçün tutaq ki, yazırsan ki, daş binalar möhkəm olur. İndi davamını yazmıram. Binalar, neçə binalar, daş binalar. Daş isimdi. Bəli, burada təyin vəzifəsindədir. Amma bir fakt var. Daş sözü nitq hissəsi olaraq isimdir və təhlildə buna sual versəydik nə sualına cavab verərdi? Amma binalar isminə aid olubdur və onu izah edir. Deməli, burada daş sözü təyin vəzifəsindədir, amma adlıq haldadır. E, yəni Belə bir sual olsa ki, təyin vəzifəsində olan isim hansı halda olur? Adlıq halda olur. Başqa bir nümunə də deyək, məsəl üçün deyirik ki, taxta qapı. Necə qapı? Taxta qapı. Amma taxta sözü ayrılıqda morfoloji cəhtdən isimdir. Təhlildə taxta sözünə sual versəydik, nə deyərdik? İsimdir bu qapıya aid olub onu izah edir. Necə qapı? Taxta qapı. Burada taxta sözü təyindir, çünki isim sifətləşib, amma adlıq haldadır. Deməli, adlıq halda olan söz cümlədə mübtəda olur. Əsasən xəbər də ola bilər, təyin də ola bilər. Adlıq halda olan söz, adlıq halda olan söz xitab da olur. Xitab bildiyiniz kimi müraciəti bildirir. Məsəl üçün, Vətən, səndən ötürü can verməyə hazıram. Vətən kitabdır. Biz Vətənə xitab etdik. Vətən sözü burada adlıq haldadır. Və uşaqlar adlıq halda olan söz qoşmalarla da işlənə bilər. Məsəl üçün, qardaşım üçün, məsəl üçün Aynur ilə və s. yəni burada qardaşım Aynur adlıq haldadır və qoşma ilə işləndi. Qardaşım üçün, üçün qoşması ilə Aynur ilə ilə qoşması ilə işləndi. Bax belə bu oldu bizim deməli adlıq halımız. İndi baxın, yiyəlik hal və təsirli hal haqqında növbəti videoda məlumat verəcəyəm. Çünki o biraz yəni onun barəsində yiyəlik və təsirli halla bağlı daha ətraflı, geniş bir az danışmaq lazımdır. Yiyəliklə təsirliyi hələ ki qoyduq bir kənara. Gəlin bir qədər də yönlü halla bağlı sizlərə məlumat verim. Və yönlük hal nəyi bildirir? İstiqamət bildirir yönlük hal. Amma yönlük halın xüsusi şəkilçisi var. Hansı şəkilçidir? A, ə, ya, e. Təbii ki, burda tiçdirici sabitdir. Yönlük halın sualları kimə, nəyə, haraya? Məsəl üçün, təki deyirik ki, apa bax. bax nəyə bax kitaba bax bu yönlük aldı yəni nəyə sualına cavab veribsə bu cümlə zəрурuq tamamlıq oldu burada kitab sözün kökü bax bu a şəkilçisi yönlük hal şəkilçisidir və bir də qeyd edirik ismin hal şəkilçiləri qrammatik şəkilçilərdir mənanı dəyişmir sadəcə sözün formasını dəyişir və yaxud anaya hörmətlə anaşmaq lazımdır. Ana ya. Çünki mən axı qədər yazmıram. Burada ana sözün kökü, kimə, anaya ya, ya yönlük hal şəkilcisidir. Nə bildirir? Yönlük hal, istiqamət bildirir. İndi bir məqam var. Deyir ki, sonu a, ə ilə bitən sözlərə bax. Ana S sonu a ilə bitir. E Sonra məsəl üçün bax nənə. Sonu ə. Baba sonu a. Sonu a ilə -E bitən sözlərə yönülük hal şəkilçisi artırdıqda bu zaman söz kökünün son saitindəki a -E saitləri qapalı ı, I, i, u, ü saitlərinin biri ilə əvəz olunur. Deməli nənəyə yazılır. Bax buna bir yönülük hal şəkilçisi artırsam, yönülük hal şəkilisinə heç nə olmur, hələlikdə. Sözün özünün kökündəki sonuncu hərfi, yəni ə hərfi və yaxud kökdəki bax babaya yazsam baba sözün kökü buna yönlük hal şəkilçisi artırdıq deyir ki sonu a ə ilə bitən sözlərə yönlük hal şəkilçisi artırdıqda bu zaman sözün kökündəki a ə tələffüzdə qapalı səitlərdən biri ilə əvəz olunur qapalı səitlərimiz hansılar idi ı I, i u ü onda nənəyə yazılır nəniyə deyilir babaya yazılır, babuya deyilir. Və uşaqlar, yörünlük altında olan söz. Kimə, nəyə sualına cavab verəndə tamamlıq olur? Kimə, kimə, anaya tamamlıq olacaqdır. Sonra mən gahcəmlə danışıram, gah jəmndən danışıram. Yəni rayonla, təbii ki, biz rayonla danışırıq. Amma ədəbi dil normalarına uyğun danışsa olsa, əlbəttə ki, Cümlə nadasmalıyam. Üzr istəyirəm. Kimə? Anaya. Nəyə? Kitaba. Yönlük halda olan söz. Kimə, nəyə suallarına cavab verdikdə cümlə özü olaraq tamamlıq olur. 40-40 xət çəkək. Haraya sualına cavab verəndə artıq olur yer zərfliyi. Bakıya gedirəm. Bakıya. Haraya? Bakıya gündə olacaqdı, cümləz olaraq səhvdir. Yəni yerlik halda olan söz bir də deyirik, kimə, nəyə sualınə cavab verəndə tamamlıq olur. Haraya sualınə cavab verəndə yer zərfliyi o olur. Belə. Sonra dediyimiz kimi təsirli qabarıdədə hələ məlumat vermirəm növbəti videorolikdə. Yerlik hal. Yerlik hal hərəkətin icra olunduğu yeri bildirir. Və da də şəkilçisi ilə düzəlir. Sualları kimdə, nədə, harada. Məsələn, kimdə? Bacımda. Nədə? Kitabda. Deyək ki, kitabda maraqlı məlumat var. Nədə? Kitabda. Bakıda, harada? Bakıda. Və "eyni ilə yolluq halda" dediyimizi gəlin yerlik halda da deyək. Deyək ki, yerlik halda olan söz Kimdə nədə sualına cavab verəndə tamamlıq olur, harada sualına cavab verəndə zərflik olur, yer zərfliyi. Də ki, məsəl üçün, bax adamlar parkda dincəlirlər. Harada? Parkda. Harada sualı verdimsə, artıq bu yer zərfliyi olmalıdır. Kitabda maraqlı mövzular var. Nədə? Kitabda nədə sual verdimsə, bu tamamlıq olmalıdı. Çıxışlıq hal. Çıxışlıq hal hərəkətin başlanğıc yerini və yaxud da çıxış nöqtəsini bildirir. Şəkilsiz çıxışlıq halın dan, dən və suallar kimdən, nədən, haradan. Deməli, iyni ilə yönlük verlikdə dediyimiz sıxışlıq halında deyək. Deyək ki, sıxışlıq halında olan söz kimdən, nədən sualına cavab verdikdə tamamlıq olur. Haradan sualına cavab verdikdə isə yer zərfliyi o olur. Deyək ki, ağacdan budaq qırdım. Ağacdan nədən? Ağacdan. Onda olmalıdır. Tamamlıq. Bacımdan səs soruşdum. Kimdən? Bacımdan kimdən sual verdiyimə görə tamamlıq. Bakıdan gəlirəm. Bakıdan hara dan gəlirəm? Bakıdan hara dan sualını verəndə isə yer zərfliyi olur. Və deyir ki, ismin hansı halları da bir-birinin əksidir yönlük haldan çıxışlıq hal bir-birinin əksidir. Məsələn, yönlük hal deyək ki, yönlük hal olan söz deyək ki, evə gedirəm, evə yönlük haldadır. Çıxışlıq halda tam tərsinə. Evdən gəlirəm. Yəni bir-birində əks fikirlər əm, öz əksini tapır da, yəni ziddiyyət olur. Evə gedirəm, yönlük hal. Evdən gəlirəm, çıxışlıq hal. Bir-birinin əksi olan hallar, yönlük haldan çıxışlıq haldır. Deməli, indi e, bir də deyirəm, yərlik hal və təsirlik hal barədə növbəti videoda ətraflı məlumat verəcəm sizlərə. E, uşaqlar, ismin 6 halı var və sual olsa ki, ismin hansı halı fərqli tələffüz olunur? Çıxışlıq hal. Bütün sözlərdə çıxışlıq hal şəkilçisi fərqli tələffüz olunur. Xeyr. Sonu m, n burun samitləri ki var. m, n Bu samitlərlə bitən sözlərə çıxışlıq hal şəkilçisi artırdıqda çıxışlıq hal şəkilçisi nan, nən kimi tələffüz olunur. Məsəl üçün. Deməli yazaq. Atamdan. Atamdan soruşdum. Atam m sonumu olanda, sözün sonunda m olanda, özünə sonra dan-dən çıxışlıq hal şəkilçisi gələndə atamdan soruşdum. Tərəfsdə nə tər olmalıdı? Atamdan soruşdum. Bu formada olur. Sonra deyək ki, ə misal üçün Həsəndən Həsən dən nə ilə bitən sözdür? Həsən bu plana. Deməli nə yazmalıdım, bilmədim. Deməli, Həsəndən uşaqlar, Nəs Həsən, Nə Samiti dandən artırmışıq. Ona görə də tələffüzüncə olmalıdı, Həsənnən şəklində. Deməli, sonu m, n samitləri ilə bitən sözlərin çıxışlı hal şəkilçisi artırdıqda bu zaman tələffüzdə çıxışlıq hal şəkilçisi nan, nən kimi tələffüz olunur. Hələlik bu qədər. Ə növbəti videoda ismin yeyərlik və təsirliq halları barədə məlumat verəcəm. Hə videonu bəyəndinizsə, like etməyi unutmayın və kanalıma abunə olun. Hələlik.